Salam əziz dostlar və bugünkü dərsimizdə həmin bu formaları forma haqqında keçməyə davam edəcəyik və bugünkü dərsimizdə mən sizi 3 dənə düymə ilə tanış etmək istəyirəm. Biri göndərmək düyməsidir, biri təmizləmək düyməsidir, biri isə sadəcə düymədir və keçək həmin bu düymələrə və ilk öncə formamızı göndərən düymədən başlayaq və bu da input tag ilə yazılır. Input type submit. Submit və buna mütləq value yazmalıyıq. Hansısa bir qiymət olmalıdır bunun. Və məsələn value olsun qeydiyyatdan keçmək. Bu yazı düymənin üzərində yazılan yazıdır və əgər value tagindən istifadə etməsəniz, browseriniz avtomatik olaraq dildən asılı olaraq həmin o yazını özü yazacaq və ilk öncə qaydaq bir səhifəmizi yoxlayaq, həmin bu düymə əlavə olundu və bu düyməyə basdıqda görürük ki, form dataya müraciət edilir və deyir ki, məsələn, fayl tapılmaz. Əlbəttə ki, çünki bu fayl əvvəlcə mövcud deyil, daha sonra isə bura PHP kod yazmaq lazımdır. Bunu isə növbəti dərslərimizdə deyəcəm və keçək növbəti düymələrə. Digər düymə isə, məsələn, həmin bu doldurduğumuz yazıları yox etməkdir. Input type reset. Value-yə bərabərdir, məsələn, 0-la. Səhifəmizi yeniləyirik və bura müxtəlif yazıları dolduraq. Və 0-la düyməsinə basdığımız zaman bütün yazdığımız yazılar sıfırlanır və daha bir input type isə sadəcə type elə sadəcə bu button-dır. Bu düymənin əlbəttə ki, özünə görə əvvəlcə funksiyası olmur. Məsələn, JavaScript keçsəniz, elə JavaScript ilə buna müxtəlif funksiyanı tapşırmaq olar. Və indi isə sadəcə basdığınız zaman heç bir proses baş vermir. Və daha bir input type isə, yeni misradan istəyirəm yazar bunu. Type bərabərdir int və bu gördüyümüz kimi bunu yazdığımızda düymə şəkil formasında olur və mütləq hansısa bir şəkil qoymalıyıq ora. Məsələn, mən girim Google-da hər hansı bir şəkli yükləyir. Məsələn, götürək elə bu şəkli və bu şəkli mən fayllarının arasında yerləşdirəcəm. Bu şəkli yadda saxlayaq. Adını register qoyaq. Və mütləq source atributu olmalıdır. Source isə image register png. Və səhifəni yerləyək, görürük ki, həmin düymə gəldi və bu image isə submit-in funksiyasını yerinə yetirir. Sadəcə burada value yazanda həmin o düymənin üstünə yazılır və yaxud istəsək o düyməni biz sadəcə şəkillə əvəz edirik. Funksiyaları isə eynidir. Məsələn, basdığınız zaman yenə form data faylına müraciət edir. Və gördüyümüz kimi yenə yazılır ki, fayl tapılmadı və növbəti dərsimizdə daha bir neçə
forma elementi ilə sizi tanış edəcəm və bugünkü dərsimizi yekunlaşdırmaq istəyirəm.